Dostlar və dəyərlilər, izləyicilər, yeni videoda hər birinizi salamlayıram və bu gün təqdim edəcəyim bu möhtəşəm proqram sizin filmlər, seriallar mövzusunda işinizi asanlaşdıracaq. Ümumiyyətlə belə bir şey deyim ki, bu təqdim edəcəyim saytın əsas özelliği ondan ibarətdir ki, ə, sayt deyəndə bu proqramın özelliği ondan ibarətdir ki, sözləri, ifadələri sizlərə necə deyim, ə, çox səliqəli şəkildə təqdim edir. Yəni filmlərdən, seriallardan olan və orada bir e, nəfər yazmışdı ki, ola bilmən axı bütün filmləri versin. Yəni çalışıb mətində səhifə axtarmaqdansa mövzuyə fokuslanmaq yaxşıdır. Əlbəttə ki, mən verəndə o demək deyil ki, bütün hər şeyi verə bilərəm istə. Xeyr. Yəni ümumi olaraq nə varsa onu təqdim edirəm, yəni. Baxın, burda daxil olsuz məsələn tüklər demiş dizilər. Məsələn Friends. Baxın, sezonu seçin. Məsələn 1-ci sezonu seçdim. Məsələn, 1-ci sezonda, məsələn, 6-cı bölməni seçirəm. Aha, 96 deyələm. Və bunları deyək ki, bunları məsələn yazaraq öyrən. Və ya həm necə deyim, onları ingiliscə tanı, dinləmə formatında. Yəni o qədər möhtəşəm formatı sizlərə təqdim edir ki, bu gəldi yenə reklamda. Bir dəqiqə. Məsələn, müxtəlif formatlarda sizə təqdim edir ki, məsələn Burda baxın bu məlumatı verir. Bu sözü söz öyrəndiniz deyək ki, artıq burda məlumatı təqdim edirsiz. Oke? Okay? Və buna baxaraq sözün mənasını tapırsınız. Yəni məsələn, adi başqa olaraq məsələn, ikinci sezonu seçirəm. Məsəl üçün üçüncü və daxil oluram. Seçmədim. Deyir seçmədin, hə. Deyir 164 ədəd söz yükləndi. Baxaq sözlər də aşağıdadır. Fikir verin fikir verin guys. Budur. Proqramın adını indi ekranda görürsünüz. Daha doğrusu proqram budur. Daxil olub yükləyəcəyik.